Avropadan, ələxüsus da Fransadan olan səfərlər, Rusiyadan olan səfərlər, Putinlə Nikol Paşinyan arasındakı bu danışıqlar zamanı dəhlizlə bağlı Ermənistan sıxışdırılmağa mı çalışılır, yoxsa ona hansısa təkliflər mi edilir? Hal-hazırda təkliflərdir. Bu Avropa İttifaqından təkliflərdir, bu Amerika Birləşmiş Ştatlarından, USAID-dən olan təkliflərdir. Bu məsələn Amerika Birləşmiş Ştatlarının hərbi ekspertlərindən Ermənistanda təlimlər keçməsi ilə bağlı idi və ermənilərdə kadr hazırlığı ilə bağlı idi. Yəni onlar hal-hazırda sərhədçilər yetişdirməyə çalışırlar. Yəni burada alınan silahlandırmalar da və sairələrdə sırf olaraq biz görürük ki, hələlik hücum silahları deyil və əgər hücum silahları olsa Azərbaycan preventiv zərbələr endirməyə iqtidarındadır. Amma bizim həm dövlət strukturları nəzarətdə olanlar görürlər ki, burada sırf olaraq daxili təhlükəsizlik məsələsidir və Ermənistanda bir növ həm də daxili şəbəkələrin 5-ci kolonun təmizlənməsidir. Rusiyanın qüvvələrinin Ermənistan daxilində və Amerika bu sahədə də Ermənistana dəstək olur. Hal-hazırda Ermənistan çox çətin durumdadır. Çünki Rusiyaya iqtisadi cəhətdən inteqrasiya olan Rusiya istənilən an bunu kəsə bilsə, artıq Ermənistan çökə də bilər. Rusiya bununla təhdid eləyir mi Ermənistan? Necə qiymətləndirirsiniz? Təbii ki, eləyir. Təbii ki, eləyir. Amma yəni belə deyək də, Rusiya təhdidlərlə, amma Qərb isə daha çox təkliflərlə mi gəlir hazırda Ermənistana? Hal-hazırda Rusiyanın Overçukun açıqlamasını gördü ki, Rusiya təkliflərlə gəlir. Aha. Və burada sırf olaraq həm iqtisadi, ticari dövrəsində daha da rahatlaşdırılma, eyni zamanda da Rusiya Ermənistana artıq silahlar təklif eləməyə başlayır. Çünki Rusiyada artıq sənaye hərbiləşdirilib və məsələn də dronlar və Ukrayna cəbhəsində istifadə olunan dronlardan da biz görürük, məsələn İrandan aldığı, Çindən aldığı texnologiyaları artıq Rusiya zavodları istehsal etməyə başlayır və bu sahədə təkliflər ola bilər. Eyni zamanda dronlara qarşı mübarizə, radio elektronik müdafiə sistemləri də təklif olan bilər Rusiya tərəfindən. Hansı ki, dronlarla mübarizə daha effektivdir. Ermənistan da bundan daha yaralana bilər. Biz görürük ki, Fransanın verdiyi silahlar bir o qədər də effektiv silahlar deyil. Bu Ermənistan qarşısında çox böyük seçimlər yarada bilər. Və yaxud Rusiya Ermənistan tam olaraq iqtisadi bölgəmdən kəsə bilər. Amma ona da çox inanmıram, çünki Rusiyanın özündən də Ermənistan lazımdır bir. Həm də hər bir dövrlərdə ən çətin müharibə dövrlərindədir. Məsələn, 2-ci dünya müharibəsində İsveçrə bir növ müttəfiqlərlə Hitler Almaniyasının ünsiyyətdə olduğu bir ölkə idi ki, tam neytrallığı saxlamağa çalışırdı və kəşfiyyatçılar, bir növ biznesmenlər öz aralarında hər hansı bir məsələləri həll etməyə çalışırdılar. Soyuq müharibə dövründə NATO ilə Şərq bloku, Komünist bloku arasında bu Yugoslaviya idi. Bir növ neytrallığı qoruyan bir yer idi və Qafqazda da bu tip əməkdaşlığı qurmaq olar, əgər Ermənistan işğalçı və torpaq iddialarından əl çəkərsə. Məsələn, Cənubi Qafqaz ölkələrinin bir növ sivilizasiyaların toqquşduğu yox, sivilizasiyanın ünsiyyətdə olduğu, iqtisadi olaraq əməkdaşlıq etdiyi, Qərblə Şərqin bir körpüdə görüşdüyü bir yer kimi inkişaf elətdirmək də olar. Və burada biz görürük ki, Azərbaycan bu günlərim həm Qərblə çox normal tərəfdaşlıq münasibətlərindədir. Bu, o deməkdir ki, Azərbaycan xarici diplomatiyası insanlarda, digər dövlətlərdə əminlik yaradır ki, Azərbaycan öz yolundan dönməyəcək. Amma Ermənistanda bu əminlik yoxdur. Və Ermənistanda bu əminliyin olmamasının əsas səbəbkarı Ermənistanın işğalçı xisilətidir ki, o ərazi iddialarından, bu kommunikasiyaların açılmasından, öz konstitusiyasının dəyişməsindən, Azərbaycana Naxçıvanla əlaqənin verilməsindən əl çəkməyincə Ermənistan hər zaman bu cür rezonansda olduğu bir dövrdə qalacaq və bu regionu destabilizasiya edəcək.